Sahih Tirmizi'de hadis var. Peygamber sallallahu aleyhi ve sellem buyurur. Her ümmetin düçar olduğu bir fitne var. Ümmetim düçar olacağı fitne de mal fitnesidir. Bu ümmette Peygamber sallallahu aleyhi ve sellem ümmetinde en korkulu şey mal fitnesidir. Başka bir rivayette de gelip kadın fitnesidir. Bakın bazı adamlar var, pulu olmayan da, malı olmayan da bakırsan namazlarına fikir verir, orucuna fikir verir, elm öğrenir ve imanlıdır ve kalbi insanlara karşı temizdir. Elə ki, dünya çör-çöpünü elde edir, malı pulu çoxalır, bakırsan məscidə getməyi, elm almağı, insanlarla gözəl davranmağı tərk edir ve insanlara xor baxır, uxardan aşağı baxır. Ve eləcə də bəzi qadınlar, baxırsan ki, kasıb bir həyat yaşayanda imanlı olur, əlinə pul düşəndə isə fasiqliyə yol verir. Bu ümmət üçün ən şərli fitnə hesab olunur.